Şah İsmayıl zamanında Səfəvilərə bağlanan Şirvan yenə əvvəlki hakimlərin idarəsinə buraxılmış və Şirvanşah II. Xəlilullah Şah İsmayılın qızı Pərişah xanımla evlənərək öz taxtını daha da gücləndirmişdi. Lakin İsmayılın oğlu Təhmasib Şirvanşahlara güvən verdi. Bu güvənsizliyin səbəbi Şirvanşah II. Xəlilullahın Osmanlı Səfəvi müharibəsində şahı xəyanət edib Sultan Süleymanı dəstəkləyən Gilan valisi Əmir Dicana sığınacaq verməsi idi. Şirvanşah şahın huzurunda onun üçün əfv ediləcəyini söyləsə də, qısa müddət sonra öldü. II. Xəlilullahın ölümündən sonra Şirvan taxtına çıxan Şahruxun Sultan Süleymana məktub yazaraq beyyət edəcəyini bildirməsi Təhmasibə Şirvan muxtariyyətini tamamilə ləğv etməsi qərarını verməyə məcbur etdi. Şah Təhmasib 1538-də Ustazlu, Qacar və Talış qəbilələrindən bir ordu təşkil edərək qardaşı Əlqas Mirzənin əmrində Şirvana yolladı. Burada onlara yerli xalqdan döyüşçülər də qoşuldular. Əlqas Mirzə çox çətinlik çəkmədən Şirvanı ələ keçirdi. Şirvanşahı Şahrux əlqandallı şəkildə Təbrizə Şah Təhmasibin huzuruna göndərildi və daha sonra burada edam edildi. Osmanlı ilə əlaqələr 1533-1535 Osmanlı işğalı zamanı Səfəvi ordusuna liderlik edənlərdən biri olan Şahın qardaşı Əlqas Mirzənin üsyanına qədər düşmənçilik vəziyyətində qaldı. Əlqas Mirzə Şirvanın fəthi zamanı buranı Şah qardaşından iqta kimi almışdı. Lakin bir müddət sonra burada müstəqil hərəkət etməyə, hətta öz adına sikkə bastırmağa başladı. Bunu eşidən Şah Təhmasib 1547-ci ildə Gürcüstanda qış səfərində ikən Dərbəndə qardaşı Əlqas Mirzə üzərinə yeriməyə başladı. Əlqas Dərbənddən Krıma qaçdı. O sırada Osmanlının nəzarətində olan Krımdan İstanbula daşındı və burada Süleyman ilə görüşüb İrandan ayrılma səbəbini, oraya Osmanlı vasalı kimi dönmə arzusunu bildirdi. Ayrıca sultanı İran səfərinə razı salaraq hücuma keçəcəyi təqdirdə qızılbaşların ona dəstək olacağına söz verdi. O sırada Bosna valisi olan Üləma xan Ərzurum bəylərbəyliyinə gətirildi və Əlqas Mirzəyə lələ təyin edilərək yeni İran səfərinə hazırlanıldı. Təhmasibi qardaşı Əlqas Mirzənin köməyi ilə qəti məğlub edəcəyinə ümid edən Sultan Süleyman 1548-ci ildə İstanbuldan hərəkətə başladı. Süleyman Sivasa çatdığında o sırada Şəhzadə Mustafa atasının yanına gəlib onunla səfərə qatıldı. Süleyman digər oğulları Səlimi Rumelini qorumaq üçün İstanbulda, Bəyazıdı isə Qaramaz sancağında saxladı. Ayrıca bu səfərdə o sırada Osmanlının müttəfiqi olan Fransanın attaşesi Gabriel de Lutz Osmanlılara hərbi məsləhətçi kimi də kömək edəcəkdi. Sultan Süleymanın səfərindən xəbəri olan Şah Təhmasib ordu toplamağa çalışsa da, nizamsız qızılbaş qəbilələrindən istədiyi qüvvələri əldə edə bilmədi. Buna görə də Osmanlı ordusunun keçəcəyi yerlərdəki ərzaq və su quyularını məhv edərək, rəqibin say üstünlüyünə qarşı şərtləri bərabərləşdirməyə çalışdı. Özü isə kiçik ordusu ilə Qəzvinə çəkildi. Sultan Süleyman 1548 yılında Təbrizə girsə də, Əlqas Mirzənin vəd etdiyi qızılbaş dəstəyini ala bilmədiyi üçün Təhmasibi qəti şəkildə məğlub edə bilməyəcəyini başa düşdü və geri çəkildi. Osmanlı ordusu geri çəkilərkən Təhmasibin oğlu İsmayıl Mirzə Şirvanlı döyüşçüləri ilə birlikdə Qarsa hücum edib, burada özündən sayca artıq Osmanlı qüvvələrinə ağır itki verdirdi. Daha sonra Səfəvi ordusu əks hücumunu davam etdirərək Üləma xanın da olduğu Ərzincana qədər irəlilədi, lakin Üləma xanı ələ keçirə bilmədilər. Bundan sonra Səfəvi ordusu bölgəni talan edib Qarabağa çəkildi. Sultan Süleyman cavab olaraq Osmanlı qüvvələri ilə birlikdə Əlqas Mirzəni Şah Təhmasib üzərinə göndərsə də, Əlqas Mirzə İran hisslərindən məğlub edilib əsir alındı. Əlamut qalasına həbs edildi və 1550-ci ildə burada edam edildi. Beləliklə Sultan Süleyman Səfəvilər üzərinə ikinci hücumundan da istədiyi nəticəni əldə edə bilmədi.
1550-ci ildə isə Özbəklər Səfəvlərin zəiflədiyini ümid edərək Amudərya çayını keçib yenidən Xorasana hücuma başladılar. Şah Təhmasib ordusu ilə Xorasana irəlilədikdə Özbəklər döyüşə girməyib Buxaraya çəkildilər. 1551-ci ildə Ərzurum bəylərbəyi olan İskəndər Paşa Səfəvlərin himayəsində olan Gürcü atabəylərinin üzərinə hücuma keçmiş və bir neçə şəhəri ələ keçirmişdi. Gürcü atabəyləri Şah Təhmasibdən kömək istədikdə, Şah Şirvan valisi olan oğlu İsmaili İskəndər Paşa üzərinə göndərdi. 1552-ci ildə İsmail İskəndər Paşanı darmadağın edib Ərzurumu ələ keçirdi. Ərzurumdakı zəfər gələcəkdə şah olacaq İsmailə qızılbaşlar arasında böyük nüfuz qazandırdı. Digər tərəfdən bu qələbə Sultan Süleyman ilə Şah Təhmasib arasındakı müharibənin 3-cü mərhələsini başlatdı. Sultan Süleymanın buna cavabı çox gecikmədi. Dərhal Sokollu Mehmet Paşa rəhbərliyində Rumeli ordusunu, ardınca Yeniçəri ordusu ilə baş vəzir Rüstəm Paşanı İran səfərinə göndərdi. Rüstəm Paşa Ankaraya gəldiyində 1-ci Süleymanın böyük oğlu və taxtın ən güclü namizədi olan Konya Sancaq bəyi Şahzadə Mustafa haqqında sultana bəzi xəbərlər göndərdi. O sırada 38 yaşında olan Şahzadə Mustafa Süleymanın böyük oğlu olması səbəbilə taxt varisi ola biləcək vəziyyətdə idi. Halbuki oğullarından birinin vəliəhd olaraq taxta keçməsini arzu edən Süleymanın baş xanımı Hürrəm Sultan Şahzadə Mustafanı gözdən salmağa çalışırdı. Buna qarşılıq Şahzadə Mustafa da əsgərin sevgi və dəstəyinə sahib idi. Mustafa artıq babasının yaşlandığı, səfərə çıxmasına gücü çatmadığı üçün Rüstəm Paşanı şərq səfərinə göndərdiyini, bu kişinin də özünə düşmən olduğu, əgər Rüstəm Paşanı ortadan qaldıracağı təqdirdə, özü üçün taxtaz yolunun açılacağı kimi təlqinlərə aldanaraq səltənət mübarizəsinə başlamışdı. Rüstəm Paşa isə müxalif olduğu Mustafa haqqında Sultan Süleymana məktublar göndərmişdi. Bundan sonra Rüstəm Paşanı geri çağıran Süleyman şəxsən səfərə çıxmağa qərar verdi. 1553-də 12.000 yeniçəri ilə Konyaya gələn Sultan Süleyman oğlu Mustafanı çadırına çağırdırıb burada boğduqdu. Baş vəzir Rüstəm Paşanı da vəzifəsindən azad edib yerinə Qara Əhməd Paşanı gətirdi. Noyabrda Hələbə çatan Süleyman burada ikinci dəfə övlad acısı yaşadı. Xəstəliyinin şiddəti artan oğlu Cihangir burada öldü. Qışı Hələbdə keçirən Sultan daha sonra Ərzuruma irəliləyib burada ordugah qurdu. 1554-cü ilin iyulunda İrəvan və Naxçıvanı ələ keçirən Osmanlı ordusu buradan daha irəli gedə bilməyib geri döndü. Geri dönərkən Şah Təhmasib bu müharibələrin bir nəticəsinin olmayacağını və hər iki tərəfdə artıq itki verəcəyini bildirərək Sultan Süleymana sülh təklif etdi. 1 iyun 1555-ci ildə imzalanan Amasya sülhü ilə Osmanlılar və Səfəvilər arasında 1514-dən bəri davam edən müharibə vəziyyəti sona çatdı. Bu müqavilə ilə yaxın şərqdə 20 il davam edəcək bir sülh dövrü başladı. Sülhün şərtlərinə görə Qərbi Gürcüstan, Qərbi Ermənistan, Qərbi Kürdistan və buradan qərbdəki torpaqlar Osmanlıya, Şərqi Gürcüstan, Şərqi Ermənistan, Şərqi Kürdistan və buradan şərqdəki torpaqlar Səfəvlərə verildi. Bəsrə istisna olmaqla İraqın böyük bir hissəsi Osmanlıya qatıldı. Beləliklə Gürcüstanı iki hissəyə bölən sərhəd Zagros dağlarının qərb ətəklərindən cənubda Bəsrə körfəsinə qədər uzanırdı. Ərzurum, Şəhrizor və Van kimi bufer zonalar yaradıldı. Qars tərəfsiz bölgə elan edilib mövcud qalası dağıdıldı. Ayrıca Osmanlılar İranlı hacıların rahatlıqla Məkkə və Mədinəyə, eyni zamanda İraqdakı müqəddəs bölgələrə getmələrinin qarantoru oldu. Videonu izlədiyiniz üçün təşəkkür edirik. Kanala abunə olub videoları bəyənməyi unutmayın.